Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Mən onu, o da məni sevirdi. Mənimlə evlənəcəyini və Antalya'da yaşayacağımızı planlaşdırmışdı. Doğuş bir neçə dəfə evimdə qalıb. Həyat yoldaşı və uşaqları Azərbaycanda idi. Hələ də Doğuşu insan kimi sevirəm. Mən ona, o da mənə hədiyə alıb. Mənə iki qızıl üzük hədiyə edib, onları da atdım. Dini nikah günü Doğuş məni ana atamın məzarına apardı. Sonra restoranda səhər yeməyi yedik. O zaman həyat yoldaşından ayrılmaq istədiyini dedi. Doğuş həyat yoldaşının ondan boşanması üçün 1 milyon dolar istədiyini söylədi. Onu dəqiq bilmirəm. Sonra Azərbaycana getdi, bir il orada qaldı. Həmin günü gəldi, dini nikahda iki rəfiqəm və Doğuşun meneceri iştirak edib. Öncədən Doğuşla dini nikah bağlayacağımızı bilmirdim. Mənə sürpriz oldu. Mən Doğuşun həyat yoldaşından boşanacağını düşünürəm.